Kırım körpüsündeki partlayışa ve Rusiyanın taxıl sazişinin müddətini uzatmasına Ukrayna tərəfi də münasibət bildirib. Həmin açıqlamalar eləcə də cəbhədəki vəziyyətlə bağlı Kiyevdən efirimizə bağlanan xüsusi müxbirimiz Amal Alışarlı danışacaq. Salam Amal, buyur təfərrüatları səndən eşidək. Axşamınız xeyir. Həftə gərgin başladı. Bəli, Kırım körpüsünün vurulması günün əsas xəbəridir. Səhərə yaxın saatlarda körpü raketlə vuruldu. Hazırda yararsız vəziyyətdə olduğu üçün gediş-gəlişə bağlıdır. Rusiya cəbhəsi körpünü Ukrayna artilleriyasının vurduğunu açıqladı. Ukrayna Müdafiə Nazirliyi isə hələlik Kırım körpüsünə qarşı konkret bir əməliyyatın olduğunu təsdiqləməyib. Amma təkzib də yoxdur. Ukrayna Dövlət Təhlükəsizlik Xidmətinin katibi Dixtyarenko Rusiyanın iddiasına cavab verərkən dedi ki, gün çatanda hər bir əməliyyatın təfərrüatları açıqlanacaq. Amma hələlik hadisələrin gedişatını izləmək lazımdır. Dixtyarenko onu da əlavə etdi ki, Kırım körpüsü Moskva rejiminin simvollarından biridir və görünür, o qədər də müharibəyə davamlı bir simvol deyil, çünki artıq ikinci dəfədir vurulur. Günün ikinci yarısında isə prezidentin sözcüsü Mikhail Padalyak körpüdə baş verənlərlə bağlı danışdı. O da əməliyyata dair bir detal vermədi. Sadəcə vurğuladı ki, Ukrayna ərazisində qeyri-qanuni nə qədər tikili varsa dağıdılmalıdır və gec-tez mütləq hamısı dağıdılacaq. Cəbhədə isə döyüşlər davam edir. Əsasən Donetsk və Zaporojye vilayətlərindəki aktivlik diqqət mərkəzindədir. Donbas komandanlığının rəsmisi Sergey Çerivata yenilikləri çatdırır. O deyir ki, Rusiya qoşunları Ukrayna hərbi birliklərinin Donbasdakı irəliləyişinin qarşısını ala bilmək üçün Donbasa əlavə qoşunlar cəlb edir. Xüsusilə Baxmut ətrafında yeni ordu birlikləri mövqeyləndirilir. İtkilər də var, Rusiya tərəfinin 8 ədəd tankı vurulub, eyni zamanda vurulan ümumilikdə döyüş texnikası, artilleriya sistemləri və hərbi maşınların sayı 40-a yaxındır. Cənub cəbhə xəttində də qismən irəliləyişlər var, amma ümumilikdə əsaslı bir dəyişiklik müşahidə olunmur. Bugün eyni zamanda Kiyev, Poltava, Xarkov və Zaporojye vilayətlərində hava həyəcanı verildi. Həyəcan siqnalları qırıcı təyyarələrin manevrları ilə əlaqədardır. Hələlik Hava Qüvvələri Komandanlığı bildirir ki, hər hansı bir hücum faktı qeydə alınmayıb. Günün əsas mövzularından biri də taxıl dəhlizi ilə əlaqədardır. Daha doğrusu Rusiya tərəfi ayın 18-dən etibarən, yəni sabahdan Qaradənizdə taxıl dəhlizi anlaşmasından çıxdığını bildirdi. Rəsmi Kiyevin isə bu barədə Türkiyə və BMT ilə siyasi diplomatik təmasları davam edir. Hələlik çatdıracaqlarım bunlardır, söz yenidən studiyadadır. Təşəkkür edirəm Amal və bir daha xatırladıram, Kiyevdən son vəziyyəti bizim xüsusi müxbirimiz Amal Alışarlı çatdırdı.